Hoş gördük izleyiciler. 5 dekabr 2021 tarihli Kanun Şefrinin Asıl Söz programının saat 21 olan buraxılışıyla karşınızdayız. İzleyiciler, bugün ülkedeki siyasi, ictimai ve elbette ki iqtisadi durumu değerlendirəcəyik. Programımızın qonağı ya istər Azərbaycan ictimaiyyətinə, istərsə də kanalın izleyiciler için tanış simadır. Ölkənin tanınmış siyasetçilerinin Azərbaycan Demokratiya ve Rifah Partiyasının sədri, İqtisad elmləri doktoru Profesör Qubad İbadoğlu hal-hazırda canlı yayımızdadır. London'dan bizə qoşulub. Qubad Bey, hoş gördük. Hoşunuz olsun Rüfət Bey. Siz de eyni zamanda bizi izleyen kanal olmuş tamaşaçılarını da salam deyirəm. Çok teşekkür ederim. Sizin zaman zaman kanunuz efirində belə deyək, solo verilişlerinizi, yani biz programının demeli materialları yayılır, yani sizin özünüzün çalışmalarınızdan bağlı. Ama bizim efirimizde sizi çok az görürük. Ama herhalde bizim izleyiciler için, asıl söz verilişin izleyiciler için her zaman fikirleriniz önemlidir. Qubad Bey, her zaman sizin iqtisadi fikirlerinizi eşitmiş. Bugün hem de bir siyasi baxışlarınızı eşitmek istəyir. Təbii ki, kanalın izləyiciləri. Ötən ay, yəni əslində oktyabr ayının 17-sində Azərbaycan Demokratiya və Rifah Partiyası öz varlığını elan etdi. Xeyirli uğurlu olsun. Çox çətin dönəmdə Azərbaycanın siyasi həyatına vəsiqə aldıb rəhbər olduğunuz partiya və təxminən bir aydan artıq bir müddətdən sonra ilk Ali Məclisini ötən həftə bazar günü keçirdiniz və idarə heyəti formalaşdı. Bir daha xeyirli uğurlu olsun. Mən istəyərdim ki, biraz Azərbaycan Demokratiya ve Rifah Partiyasının mövcud durumda ölkədə kifayət qədər gərgin siyasi situasiya mövcuddur. Mən hər zaman, hər verilişimdə də deyirəm ki, mən 44 günlük savaş dönəmində millətimizin yaşadığı o birliyin xiffətini hər zaman çəkirəm. Kimlər o birliyə mani olmaq istəyir? İrəliyən dəqiqələrdə bu barədə sualım olacaq. Amma ilk öncə partiyanın məhz 2021-ci il oktyabrında, təbii ki, hərəkat kimi var idi, 6 ildən artıq bir müddətdə kifayət qədər aktiv bir hərəkat rəhbəri olmuşuz və hərəkatınız kifayət qədər aktiv olub, amma partiya artıq siyasi hakimiyyəti də iddialıdır. Necə gedirsiniz, hansı komanda ilə gedirsiniz, hansı proqramlarla gedirsiniz? Yəqin ki, izləyicilərimiz üçün bu maraqlı olacaq. İzləyicilərdən çox xahiş edirəm, efiri bəyənin, paylaşın ki, Qubad bəyin rəhbəri olduğu Azərbaycan Demokratiya və Rifah Partiyasının məramı, fəaliyyəti haqqında sizin də məlumatınız olsun. Buyurun, Qubad Bey. Təşəkkür edirəm. Çox sağ olun, Rüfət Bey. Yəni, bu sual mənə imkan verir ki, partiyanın həm dünənlə, həm də ki, gələcəyinə bir nəzər salım. Əvvəla qeyd edim ki, Azərbaycan Demokratiya Rifah Partiyası başqa partiyalar kimi sıfırdan qurulan bir partiya deyil. Yəni bizim ən azı bir keçmişimiz var və bu keçmişimiz Demokratiya və Rifah Hərəkatına bəllidir, bağlıdır və Demokratiya Rifah Hərəkatı da cəmiyyətə kifayət qədər yaxşı bəllidir. Artıq Demokratiya Rifah Hərəkatı əslində bir ictimai fəaliyyətlə məşğul olmaq üçün yaranmışdı, amma ölkənin ehtiyaclarını nəzərə alaraq, xüsusilə də cəmiyyətin ehtiyaclarını nəzərə alaraq biz daha çox siyasi həm də arenada görsəndik və mənim əvvəlki və mənim həm də həmkarlarımın əvvəlki siyasi təcrübəsi bəzilərinin Azərbaycan Xalq Cəbhəsindən, bəzilərinin Müsavatdan, bəzilərinin də digər partiyalardan bizə gətirdiyi əlavə, belə deyək ki, təcrübə son nəticədə Demokratiya Rifah Hərəkatının həm güclənməsinə, həm də ki, onun Azərbaycan Demokratiya Rifah Partiyasına transformasiya olunması işinə xeyli yardım etdi. Yəni mən bunu bir mənalı şəkildə başqalarının keçdiyi yolla müqayisədə fərqləndirmək istəyirəm. Bilirsiniz ki, burada Azərbaycanda daha doğrusu nəzərdə tutmaq istəyirəm ki, siyasi fəaliyyət imkanları həmişə məhdud olubdur. Yəni biz sürədə Demokratiya Rifah Hərəkatı olaraq fəaliyyətə başladığımız dövrdən indiyə qədər Azərbaycanın siyasi fəaliyyət mühiti məhdudlaşdırmaqda davam edibdir. Amma Demokratiya Rifah Hərəkatı həmişə bir siyasi nəfəs olubdur, bir siyasi yeni bir siyasi baxış olub, yeni bir siyasi komanda olub, yanaşma olub və biz çalışdıq ki, həqiqətən həmişə öz bütün məsələlərdə həm insan haqlarının pozulması, həm azadlıqlar, həm də ki, demokratik inkişafla bağlı məsələlərdə Demokratiya Rifah Hərəkatının da
bir mövqeyi olsun, bir münasibəti olsun. O baxımdan demək istəyirəm ki, yəni bizim siyasi partiyə çevrilməyimiz və siyasi partiya olaraq indi fəaliyyətə başlamağımız kifayət qədər asan oldu. Təşkilatı baxımından nəzərdə tuturam. Təbii ki, mühit baxımından, fəaliyyət baxımından problemlər əvvəlkindən də çoxdur. Amma istər-istəməz siyasi partiyanın qarşıya qoyduğu iddialarla siyasi hərəkatın və yaxud da ictimai hərəkatın qarşıya qoyduğu iddialar arasında fərq var. Bəli, Azərbaycan Demokratiya və Rifah Hərəkatı Azərbaycanda siyasi hakimiyyətə iddialıdır və mən hesab edirəm ki, bu partiya, daha doğrusu biz həmişə o qədər hərəkatdan danışmışıq ki, bəzən hərəkat və partiya sözlərini də bir-birindən əvəz edirik, amma söhbət partiyadan gedir və bizim partiya düşünürəm ki, bu istiqamətdə fəaliyyəti ilə, proqramları ilə, eyni zamanda təşkilatı işi ilə həm regionlar səviyyəsində, həm ölkənin, həm də belə deyərdik ki, təşkilat daxilindəki o idarə etmə strukturları müstəvisində digər partiyalarla da əməkdaşlıq şəraitində qarşıya qoyulan məqsədlər üçün mübarizə aparma hazırdır. Bizim komandamız kifayət qədər bütövdür, qətiyyətlidir və bu komanda həm də bildiyiniz kimi müxtəlif dövrlərdə siyasi təcrübəyə malik olan yetkin şəxslərdən ibarətdir. Mən onların indiyə qədər ki, fəaliyyətdə həmişə ardıcılığını görmüşəm, sistemli fəaliyyətini görmüşəm və ona görə biz düşündük ki, Azərbaycan Demokratiya Rifah Hərəkatının bazasında Azərbaycan Demokratiya və Rifah Partiyasını yaradaq və o baxımdan da həm bizim rayon təşkilatlarımızın, həm də ki, mərkəzi idarə etmə qurumlarının demək olar ki, paralel şəkildə ADR transformasiyası baş verdi. Partiya olaraq indiki halda fəaliyyətimizi davam etdiririk. Fəaliyyət proqramımızı ikinci Ali Məclisin sesiyasında qəbul edəcəyik. Söhbət 2022-ci ildən gedir. Fəaliyyət proqramımızda bir neçə istiqamətlər müəyyənləşdirilib. Təbii ki, ən vacib məsələlərdən biri partiya quruculuğunu daha da inkişaf etdirmək, təşkilatlanmaqdır. Həm mərkəz səviyyəsində, həm region səviyyəsində, həm üfüqi istiqamətdə, həm şərqi istiqamətdə, yəni bütövlükdə bir-birinə bağlı olan və bir-birinə müəyyən məsələlərdə həm də əlaqəli şəkildə fəaliyyət göstərib dəstək verən bir struktur, bir idarə etmə orqanı formalaşdırırıq. Hal-hazırda onun üzərində iş gedir. Bildiyiniz kimi, Ali Məclisin birinci sessiyasında partiyanın idarə heyəti, partiyanın Ali Məclisinin sərbəst üzvləri seçilibdir. Bundan sonraki mərhələdə biz partiyanın sədrinin, müavinlərinin təyinatı istiqamətində və eyni zamanda onlar arasında iş bölgüsü, partiyanın icra aparatının formalaşması sahəsində təkliflərimizlə cəmiyyətə təqdim edəcəyik öz işimizi və növbəti Ali Məclisdə 2022-ci il üçün fəaliyyət proqramı ilə yanaşı, həm də biz Azərbaycan Demokratiya Rifah Hərəkatının mərkəzi idarə etmə strukturlarının formalaşmasını başa çatdıracaq. Və əsas fəaliyyətimiz demək olar ki, 2022-ci ildə bütün gücümüzlə idarə etmə strukturları və orqanları, onların rəhbərlərinin təyinatını bu il başa çatdırmaqla bütün gücümüzlə biz siyasi fəaliyyətimizi davam etdirəcəyik. Fəaliyyət proqramında hansı məsələlər nəzərdə tutulur? Təbii ki, ən vacib məsələlərdən bir şəbəkələnmədir. Yəni, biz həm daxildə, həm də ki, xaricdə bir əlaqələrimizi yerli ictimaiyyətlə, demokratik təsisatlarla münasibətlərimizi daha da inkişaf etdirmək istəyirik. Başqa bir istiqamətdə biz portfelləşmə adlı bir bölüm seçmişik. Bizim fəaliyyət proqramının bu bölümündə əsas məqsədimiz həm də Azərbaycanın gələcəyinə nəzər salmaq və gələcəkdə Azərbaycanın iqtisadi, sosial, ekoloji, təhsil, səhiyyə və digər sahələrdə, o cümlədən də qeyd edirəm ki, həm də siyasi sahədə problemlərin həlli istiqamətlərini özündə etibə edən proqramlar, konsepsiyalar işləyib hazırlamaqdır və biz onu nəzərdə tuturuq ki, Azərbaycan xalqına təqdim edək. Növbəti ildən proqramlarımızın və konsepsiyalarımızın təqdimatına başlayacaq. Mövcud proqramlarımızı müasirləşdirəcəyik, yeni proqramlar işləyəcəyik. Artıq ondan bağlı həm də nəzərdə tutulubdur ki, Azərbaycan Demokratiya Rifah Partiyasının Ali Məclisin ikinci sessiyasında komissiyalar formalaşdırılsın. Hər bir komissiya mütəxəssislərdən ibarət öz komandası ilə, öz sahəsi üzrə belə proqram və konsepsiyaların işlənilməsi işinə də cəlb ediləcəkdir. Bizim başqa bir istiqamətdə fəaliyyətimiz təbii ki, həm də Azərbaycan Demokratiya və Rifah Hərəkatının digər siyasi partiyalarla və alyanslarla
biliklərlə, demokratik təsisatlarla inteqrasiyasını təmin etməkdir və növbəti ildə fəaliyyət proqramının istiqamətlərindən biri də məhz o inteqrasiya olacaq. Konseptual olaraq Azərbaycan Demokratiya və Rifah Partiyası Qarabağ məsələsini daim diqqətdə saxlayacaq. Biz hazır ki, hakimiyyətin təbii ki, indiyə qədər ki, fəaliyyətində baş verən bütün proseslərə obyektiv münasibət bildirmişik. Yuxusura da Qarabağ məsələsində və Qarabağla bağlı narahatlığımızı daim bölüşmüşük. Qarabağla bağlı sevinçlərimizi daim bölüşmüşük. Azərbaycan ordusunu, onların rəşadətini qeyd eləmişik. Və bundan sonraki mərhələdə də Qarabağda gedən proseslər, xüsusilə də danışıqlar və ondan irəli gələn məsələlərlə əlaqədar olaraq Azərbaycan Demokratik Rifah Partiyası da mövqeyini sərgiləyəcək. Və bizim konseptual olaraq diqqətdə saxladığımız məsələlərdən biri korrusiya qarşı mübarizə məsələsidir. Bilirsiniz ki, bu istiqamətdə Azərbaycan Demokratik Rifah Hərəkatının 32 vacib addım planı var. Biz iqtisadiyyatda mövcud problemlərin həlli ilə bağlı təxirə salınma tədbirlər paketinin təqdimatını nəzərdə tuturuq. Bizim əvvəldə bununla bağlı bir ölkə iqtisadiyyatının dəyərləndirilməsi əsasında 8 istiqamət üzrə 64 təklif əsasında iqtisadiyyatda təxirə salınma tədbirlər planının işləyib hazırlanmışdıq. Və bizim iqtisadiyyatda təxirə salınma tədbirlər proqramının əsas istələrindən biri də sosial bölmədir. Çünki sosial vəziyyət iqtisadiyyatdakı mövcud durumun nəticəsidir. Bugünləri bu nəticə bizi qane eləmir. Bugün ölkədə pensiyalarla bağlı, əlillik dərəcəsinin təyin edilməsi ilə bağlı. Ümumiyyətlə belə götürəndə insanların sosial haqlarının və hüquqlarının məhdudlaşdırılmasına əlaqədar gedən proseslərə də bizim öz münasibətimiz var. Biz təbii ki, Azərbaycan vətəndaşlarının hər bir sosial qrup üzrə həm dövlətin, həm də ki, dövlətdən kənarda olan institutlar vasitəsilə sosial müdafiəsinin daha effektiv, daha yaxşı təminatı istiqamətində təkliflərimizi həmişə təqdim eləmişik və bundan sonra da davam etdirəcəyik. Bura həm pensiya, əlillik məsələləri daxildir, pensiya yaşı məsələsi daxildir, pensiya hüquqlarının bütün Azərbaycan vətəndaşlarına, təbii ki, yaşa görə, sosial statusuna görə və eyni zamanda digər problemlərinə görə təmin edilməsi istiqamətində təkliflər daxildir. Yəni, mən qısaca olaraq bunu demək istəyirdim. İstənilən halda onu da əlavə eləmək istəyirəm ki, mənim özüm də kifayət qədər bu proseslərdə təcrübə qazanmışam və düşünürəm ki, qazandığım bütün təcrübələrin hamısının yekun nəticəsini Azərbaycan Demokratiya və Rifah Partiyasının fəaliyyətində orada tətbiq eləmək niyyətindəyəm. Mən də vaxtilə jurnalist fəaliyyətinə başlamışam, sonra Azərbaycanda ictimai fəaliyyətlə məşğul olmuşam və ictimai təşkilata rəhbərlik eləmişəm. Ondan sonra hərəkata rəhbərlik eləmişəm. Ondan sonra partiya sədri seçilmişəm və mənə etimad göstərən hər kəsə də təşəkkürümü bildirirəm. Yeri gəlmişkən, sizlə də bərabər Azərbaycan Demokratiya Rifah Partiyasının idarə heyətində bundan sonraki fəaliyyətimizi birgə əməkdaşlıq şəraitində davam etdirməyə də çox şadam və düşünürəm ki, bizim hər birimizin imkanları bütövlükdə partiyanın inkişafına və partiyanın da inkişafı son nəticədə Azərbaycan xalqının problemlərinin həllinə və ölkənin əsas köklü belə deyərdim ki, vəzifələrinin yerinə yetirilməsinə, o cümlədən demokratik və insan haqları, azadlıqlarla bağlı məsələlərin çözülməsinə yönələcək və bu istiqamətdə də Azərbaycan vətəndaşlarından da təbii ki, bizə müraciətlər olur, partiya yeni üzvlər qəbul olunur. Bundan sonra da düşünürəm ki, bizim partiya həm gənclərin, həm də ki, xüsusilə də xanımların üzərinə açıqdır. Artıq partiyanın qadın qolu fəaliyyətdədir, gənclər qolu hərəkatın transformasiya olunub partiyanın gənclər qoluna. Biz onu da yenidən təşkil edib, daha da gücləndirmək niyyətindəyik. Odur ki, bu fürsətdən istifadə edib, həm də izləyicilərə müraciət etmək istəyirəm ki, bu günləri həqiqətən kənarda qalmaq vaxtı deyil. Azərbaycanda haqsızlıqlar çoxdur. Sosial ədalətsizlik çoxdur. İnsanlar bu günləri bu qədər varlı, imkanlı, sərvətli, gəlirli ölkənin vətəndaşları dolanışıq üçün əziyyət çəkirlər. Halbuki bizim başqa arzularımız var idi, başqa planlarımız vardı Azərbaycanın. Daha belə deyərdim ki, inkişaf edən sivil ölkələr siyasını çıxartmaq, sırasına qatmaq və eyni zamanda ölkə vətəndaşlarının rifahını təmin etmək. Odur ki, bunun da yeganə yolu hər bir kəsin məsuliyyətini dərk edərək
bu istiqamətdəki fəaliyyətlərə dəstək verməyindən keçir. Mən demirəm ki, hər kəs gəlsin Azərbaycan Demokratiya və Rifah Partiyasına üzv olsun. Amma düşünürəm ki, siyasi fəaliyyətə hazır olanları biz qəbul etməyə hazır. Onlar üçün Azərbaycan Demokratiya Rifah Hərəkatında həqiqətən demokratik bir mühit təmin olunacaq və partiya daxili demokratiya bizim üçün də ən vacib məsələlərdən biridir ki, bu kiçik modeldə demokratiyanı təmin edib daha belə böyük ölkə səviyyəsinə çatdırmaq niyyətindəyik. Digər bir tərəfdən də ki, partiyanın təşəbbüskarları, partiyanın təsirkeşləri, hər kəs bu prosesdə özünün imkanlarından istifadə edib bizim siyasi fəaliyyətimizə, bizim Azərbaycan dövləti üçün, Azərbaycan xalqı üçün nəzərdə tutulan planlarımızın, proqramlarımızın reallaşmasına dəstək ola bilərlər. Qubad bəy, təşəkkür edirəm. Diqqətlə izlədim sizi. Yəqin izləyicilərimiz üçün də sizin bu təxminən 14-15 dəqiqəlik partiyanın yaranma fəlsəfəsi haqqında verdiyiniz məlumatların içərisindən suallar doğur. Mənim də suallarım olacaq, amma verilişin əvvəlində dedim, çox çətin dönəmdə siyasi fəaliyyət, siyasi partiya kimi fəaliyyətə başlamışsınız. Mənim bildiyim qədər qeydiyyat üçün müraciət olunub və bununla bağlı yəqin ki, bu ay qəti cavab veriləcək. Amma məni düşündürən bugün Azərbaycanın siyasi həyatına bir ciddi partiya daxil olursa, bu partiyanın daxil siyasi həyata vəsiqə qazandığı bir dönəmdə ölkədə bir gərginlik hakimdir. Bu gərginliyin içərisində siyasi fəaliyyəti perspektivini necə görürsünüz? Yəni, bir neçə gün öncə insanlar, yəni əslində Salih Rüstəmli bizim dəyərli qazimiz Gədəbəy İncira başçısının bir aydır azlıq elan etməsinə vicdanı qalmaq mümkün deyil. Azərbaycanda A'dan Z-yə əksəriyyət bu məsələ ilə bağlı mövqe qoyur ortaya və bir qrup aksiya keçirir. O aksiyada Tofiq bəyə qarşı çox vandallıq hərəkətləri həyata keçirilir. Digər partiya üzvlərinə qarşı həbs olunur, qol sındırılır və s. və s. Yəni, durum düşündüyümüzdən daha gərgindir. Həm bir Salih Rüstəminin həbsdən azad edilməsi perspektivini necə görürsünüz? Həm belə bir şəraitdə siyasi fəaliyyət perspektivini necə dəyərləndirirsiniz? Yəqin izləyicilərimiz üçün də bu sualın cavabı maraqlı olar. Təşəkkür edirəm Rüfət bəy. Əvvəla qeyd edeyim ki, yəni siyasi partiyaların ortalığa nəticə qoyması təbii ki, şəraitdən də asılıdır və eyni zamanda mövcud mühit də bura əhəmiyyətli dərəcədə təsir edir. Təəssüf olsun ki, Azərbaycanın bu yaxın tarixində kifayət qədər belə imkanlar olubdur, yəni şərait olub, amma siyasi partiyaların bu istiqamətdə öz qarşısına qoyduqları vəzifələri reallaşdırmaq imkanları və yaxud da cəhdləri, təşəbbüsləri bir nəticə verməyibdir. İndi biz biraz çətin bir dövrə gəlmişik. Bu dövrdə Azərbaycanda xeyli siyasi partiyalar var, amma əvvəlki qədər siyasi fəaliyyət mühiti yoxdur və o cümlədən də Azərbaycan Demokratiya və Rifah Hərəkatı belə bir vəziyyətdə demək olar ki, siyasi partiya kimi artıq mandat alıb və öz vəsiqəsi ilə bu cəmiyyətə, bu icmaya daxil olur. Yəni, bizi siyasi partiya olaraq bu vəziyyət istənilən halda qayğılandırır və biz bu mühitin dəyişməsini gözləmək niyyətində deyilik və düşünürük ki, nə zaman mühit olacaq, şərait olacaq, onda fəaliyyət göstərəcəyik və təbii ki, biz bu mühitin dəyişməsi üçün həm də bir siyasi partiya olaraq öz töhfəmizi vermək niyyətindəyik. Və mənim indiki halda müşahidələrim onu göstərir ki, yəni Azərbaycan cəmiyyətində bir gözləmə mövqeyi var idi. Hər halda müharibədən çıxmış bir xalq başqa dürdə mövqe nümayiş etdirə bilməzdi. Hər kəs gözləyirdi ki, bu hakimiyyət özünün müharibədən sonrakı müəyyən problemlərini, çətinliklərini qaydaya qoysun və bunun üçün bir il, bəlkə də 6 ay, bəlkə də il yarım hakimiyyətə belə deyək ki, vaxt vermək niyyətində olan insanlar çox idi və bu hakimiyyətdən gözləntilərin də artığı əsasən bununla əsaslandırmaq olardı. Və bunu başqa ölkələrdə də Amerika Birləşmiş Ştatlarında bildiyiniz kimi hər hansı bir prezident seçiləndən sonra bir 100 gün ona münasibətdə tutulan mövqe ilə də müqayisə eləmək olar, paralellər yaratmaq olar. Mən elə gəlir ki, Azərbaycan xalqı da
Bu baxımdan müharibədən sonraki dövrdə Azərbaycan hakimiyyətinə münasibətdə bir tolerantlıq nümayiş elətdirdi və bu bir il davam edir. Bir ildən artıqdır ki, artıq hakimiyyətdən gözəntilər özünü doğrultmur və belə olan halda Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti də düşünmürəm ki, əvvəlki kimi süslük, suskunluq nümayiş elətdirəcək. Məsələn, Sarı il müstəmləkə məsələsində xeyli Azərbaycan cəmiyyətində mövqelər ortalığa qoyuldu. Həm ictimai baxımdan, həm siyasi nöqteyi nəzərdən, həm də ki, belə də ki, fərq baxımından ziyalılar kifayət qədər Salih Rüstəmli məsələsinə öz münasibətlərini bildirdilər. Eyni zamanda vandalcasına döyülmüş və müəyyən xəsarət yetirilmiş, özə ciddi xəsarət yetirilmiş bizim dostumuz Tofiq Yaqutlunun olayına münasibətdə də Azərbaycan hakimiyyəti istədiklərindən nail ola bilmədi. Azərbaycan hakimiyyəti bildiyiniz kimi bu halda bəlkə də əvvəlki dövr olsaydı başqa bir mövqe tutardı. Amma indi geri çəkilmələr göründüyü kimi müşahidə olunur. Hətta bugün Daxili İşlər Nazirliyi ilə İnsan Haqları Müdafiə Təşkilatlarının görüşündə Daxili İşlər Naziri özü polisin burada iştirakını belə deyək ki, istisna eləyibdi, ehtimalının aşağı olduğunu bildiribdi. Halbuki hər kəs bilir ki, bu hadisə polis bölməsində baş verib və Tofiq Yaqublunun başına gələnlər indi ola bilər ki, onu döyən və onu kənara aparanlar başqa bir hüquq mühafizə orqanlarının və ya da xüsusi xidmət orqanlarının nümayəndələri olubdu, amma hadisənin baş verdiyi yer 39 nömrəli polis bölməsi olubdu. Yəni, sözümün canından ibarətdir ki, bu proseslər onu göstərir ki, artıq hakimiyyətin daxilində də bu məsələlərə münasibətdə fərqli yanaşmalar var. İkinci bir tərəfdən hakimiyyət istəyirdi ki, Tofiq Yaqublunu döyməklə, tutaq ki, Tofiq Yaqublunun gözünə qırsın, cəmaatı qorxusun, amma əksi baş verdi. Tofiq Yaqubluya qarşı olan bu vəhşilik, bu vandallıq əhali qarşısından çox pis qarşılandı və onlar demək olar ki, artıq qəzəblərini və hiddətlərini hakimiyyətə qarşı olan nifrətlərini açıq şəkildə ifadə etməyə başladılar. Bu cümlədən beynəlxalq səviyyədə kifayət elə buna münasibət bildirildi. Həm ölkədə fəaliyyət göstərən səfirliklər, həm də ki, kənardan bəyanatlar verildi və Azərbaycanda sərbəst toplaşma azadlığının təmin edilməsi ilə bağlı hakimiyyətə müraciətlər olundu, polis zorakılığı pislənildi. Yəni, deməyim ondan ibarətdir ki, bu proses indiki halda bizim indi müşahidə elədiyimiz Azərbaycan cəmiyyətindəki süslü, suskunluq ən çox müharibə ilə bağlı olan bir prosesdir. Amma pandemiyanın da təsirləri var idi və bugün nəzərə alsaq ki, pandemiyanın da bir neçə aydan sonra başlamasının artıq ikinci ili tamam olacaq. Eyni zamanda müharibənin də başa çatmasından bir ildən çox vaxt keçibdi və bundan sonraki müddətdə artıq xalqın gözləntiləri özünü doğrultmursa, yəqin ki, xalq siyasi partiyalar, siyasi təşkilatlar vasitəsilə bu prosesə xüsusilə də Azərbaycanda azadlıqlar və demokratiya uğrundakı mübarizəyə bir əlavə güc qatacaq və mən inanıram ki, biz Azərbaycan xalqı ilə yaxşı işləsək, buna nail ola biləcəyik. Azərbaycan xalqı kifayət qədər ölkədə baş verənləri izləyir, müşahidə edir, məlumatlıdır və mən düşünmürəm ki, Azərbaycan xalqı indiki halda sadəcə olaraq müşahidə eləməklə məşğul olacaq. Yəni, bu proses yəni ki, başa çatandan sonra müəyyən bir fəaliyyətlər də artıq xalqın özündən və yaxud da siyasi təşkilatlarla birgə xalqın fəaliyyətindən biz onu görə biləcəyik, yəni birgə addımlardan görə biləcəyik. Və mən Salih Müstəminin indiki vəziyyətini kritik olduğunu bir daha qeyd eləmək istəyirəm və bildiyiniz kimi artıq o bəyan edibdir ki, həftənin birinci günündən quru hazırlığa keçəcək. Bu deməkdir ki, indiyə qədər qəbul etdiyi mayeni də qəbul etməkdən imtina edəcək. Bu hakimiyyətə sonuncu siqnaldır, sonuncu xəbərdarlıqdır. Yəni, hakimiyyətin də burada iki alternativi var. Bir alternativ ondan ibarətdir ki, hakimiyyət humanistik eləməlidir, mərhəmət göstərməlidir, Sarıq İslamlini azad eləməlidir, Sarıq İslamlini azadlığı həm də onun haqqıdır, əslində onun həbsi özü qanunsuz olubdur. İkinci bir hakimiyyətin nümayiş etdirə biləcəyi və seçə biləcəyi variant isə Sarıq Müsləmliyinin taleyinə bir biganə yanaşmanı davam etdirmək və qatilə çevrilməkdir. Və mən düşünürəm ki, hakimiyyət indiki halda nəzərə alsaq ki,
həm beynəlxalq səviyyədə, həm ölkə daxilində münasibətlər əvvəlki kimi deyil, xeyli sürətlə dəyişir. Hər halda bununla da bağlı əlavə tənqidlər, əlavə hakimiyyətə yönələn müraciətlərlə üzbəyəc qalmaq istəməz və mənim ehtimallarım ondan ibarətdir ki, bu problemi də yəni ki, üzümüzə gələn həftə ərzində həll edəcəklər. Bildiyiniz kimi bu günləri Azərbaycandan 10 dənə hərbi əsir geri qaytarılıbdır. Yəni ki, bu gün yoxsa dünən olub dəyək bilmirəm, amma istənən halda 10 hərbi əsiri yenə də ermənilərə geri qaytarıblar. Halbuki bunlar 16 noyabr hadisələrində əsir götürülmüş erməni hərbiçiləri idi. Yəni Azərbaycan bununla mərhəmətini bir daha nümayiş etdirmək, humanistliyini göstərmək niyyətindədir. Kimə göstərir? Təbii ki, Rusiya və Qərbə göstərir. Bəlkə də bunun müqabilində Azərbaycanın da Rusiyadan və Qərbdən gözləntiləri var. Və bu da bir Albert Fridmetinə çevrilikdir. Və mən belə bir ifadə ilə işlətmişdim ki, müharibədən əvvəl Əliyevlər hakimiyyəti Qərblə siyasi məhbusları hissə-hissə əhv edərək, müharibədən sonra isə erməni əsirlərini qurub-qurub geri qaytararaq alverini davam etdirir. Yəni bu... Bununla bağlı sual verəcəkdim, Qubadlı. Yaxşı özünü kesir etdiniz. Düşünürsünüz ki, bu sistemli şəkildə, düşünülmüş şəkildə siyasi məhbusları çoxaltmaq, sonra qərbdən bazarlıq eləsin. Mən belə anladım, eləmi? Yəni, əvvəl belə idi. İndi ona da getmir. Çünki indi qərbi daha çox maraqlandıran birisi ki, Azərbaycanda olan erməni əsirləridir. Onların sayı ilə bağlı olan dəqiq məlumata malik deyiləm, amma verilən informasiyalar əsasında 138 erməni əsirin Azərbaycanda saxlandığını qeyd edirlər və Azərbaycan artıq bunu bir siyasi alver predmetinə çevirir. Söhbət Azərbaycan hakimiyyətindən gedir, Azərbaycandan getmir və bunu həmişə Azərbaycan tərəfi, yəni hakimiyyət adından bir humanist akt kimi dəyərləndirir. Əgər bu günləri biz humanist akt olaraq erməniləri, əsirləri Azərbaycanda diversiya törədən, təxribat törədən, Azərbaycan eyni zamanda əsgərlərini öldürən və bilirsiniz ki, 16 noyabrda biz 7 dənə şəhid vermişik və xeyli yaralarımız var. Təbii ki, bu hərbi əsirlərin də bu prosesdə iştirakı bizə belə bir qənaətə gəlməyə imkan verir. Belə şəxsləri bağışlayırsa, belə şəxsləri humanist addımlar ad altında geri qaytarırsa, nədən Azərbaycan hakimiyyəti öz vətəndaşlarla münasibətdə fərqli bir mövqə sərgilənməkdədir. Yəni, erməniyə daha yaxşı, öz ölkə vətəndaşına isə daha pis münasibət göstərməklə Azərbaycan xalqının qəzəbini qazanmaq yolunu keçibdir. Və buna görə də mən düşünürəm ki, Salih Rüstəmli məsələsində Azərbaycan hakimiyyəti addım atmalıdır. Mən hesab edəmirəm ki, bu geriyə olan bir addımdır. Bəlkə də hakimiyyətin içərisində yanaşmalar da onu göstərir ki, güya ki, Azərbaycan hakimiyyəti belə bir addım atsa bunu geriyə olan addım kimi dəyərləndirəcəklər. Ümumiyyətlə, Salih Rüstəmli hadisəsini, olayını Azərbaycan cəmiyyəti siyasiləşdirməyə çalışır. Əvvəla, bunu necə həll etmək olar? Bunu yalnız siyasiləşdirməklə həll etmək mümkündür. Başqa variantda onun həlli görsəmir. Çünki Azərbaycanda normal dialoq platforması yoxdur. Əgər Azərbaycanda Salih Rüstəmlinin həbsdən azad edilməsi ilə bağlı insan haqları təşkilatı prezidentə müraciət edibsə, onun üzərindən təxminən belə deyək ki, 2 həftə vaxt keçibsə, heç bir cavab yoxdursa, onda bu məsələ yalnız siyasiləşdirməklə həll olunmalıdır. Təəssüflər olsun ki, yəni Azərbaycan hakimiyyəti, Azərbaycan cəmiyyətini də, ictimai təşkilatlarını da, siyasi partiyalarını da məcbur edir ki, bu hadisəni siyasiləşdirməklə həll eləsin. Ona görə mənim gözləntilərim ondan ibarətdir ki, Salih Rüstəmli məsələsində hakimiyyət addım atılmağa məcburdur və yəqin ki, bunu biz növbəti həftə ərzində müşahidə edəcəyik. O ki, qaldı Tofiq Yağurlu məsələsinə. Tofiq Yağurlunun döyülməsi və Daxili İşlər Nazirliyindən gələn bugünkü açıqlama, yəni açıqlama onu da deməyə əsas verir ki, Tofiq Yağurlu məsələsində artıq hakimiyyət daxilində çox müxtəlif yanaşmalar var. Çünki hakimiyyət özü monolit deyil. Hakimiyyətdə bilirsiniz ki, müəyyən qruplar bu istiqamətdə həmişə çalışırlar ki, bir-birlərinə qarşı oyunlar qursunlar. Mən demirəm ki, Tofiq Yağurlu məsələsi oyun məsələsidir. Mən düşünürəm ki, Tofiq Yağurlu məsələsi daha yüksək səviyyədə verilmiş sifariş əsasında baş veribdir. Çünki Tofiq Yağurlunu o etiraz aksiyasında iştirakına görə döyməyiblər. Tofiq Yağurlunu sadəcə indiyə qədər ki, fəaliyyətinə, o fədakarlığına,
dürüst çıxışlarına və eyni zamanda ünvanından səsləndirdiyi tənqidlərinə görə sadəcə ondan qisas alıblar və tənqid hədəfi də Tofiq Yağurlu başqalarından fərqli olaraq həmişə Əliyevlər ailəsini seçibdir və onun ətrafında da heç bir deyək ki, qrupun, komandanın və yaxud da hansısa bir nazirin tənqidinə yönələn çıxışlar eləməyibdir. Ona görə Tofiq Yağurlu məsələsində cəmiyyət üçün hər şey aydındır. Sadəcə demək istəyirəm ki, bu məsələni də reallaşdıranlar, onu icra edənlər o qədər kobud şəkildə bu problemi onlar üçün mövcud olan Tofiq Yağurlu problemini həll elədilər ki, son nəticədə elə bu meraq kimi onun zərbəsi qayıdıb hakimiyyətə dəydi. Vod bəy, həmin hadisədən, yəni Salih Rüstəliyə azadlıq aksiyasından sonra hakimiyyətin rüporu sayılan bəzi saytlar, bəzi jurnalistlər belə yazılar yazdılar ki, bu hadisəni törədənlər Azərbaycanın imicinə zərbə vurmaq istəyirlər. Yəni, yazının mahiyyəti bəlli idi. Siz də bilirsiniz həmin yazılar haqqında, yəni çox tıraşlandı həmin yazılar. Belə bir fikir var ki, ölkədə gərginlik yaratmaq istəyən qüvvələr var. Bu ölkənin birinci şəxsinin iradəsindən kənarda baş verir. Ölkədə qruplar arası savaş gedir. O gərginlikdə kimlər maraqlıdır? Çox maraqlıdır. Bir partiya sədri kimi sizdən soruşmaq istəyirəm. Ölkədə gərginlik yaratmaq kimin və ya kimlərin marağındadır sizcə? Əvvəla, çox adam marağında ola bilər və Azərbaycanı istəməyən qüvvələrin, sürədə xarici qüvvələrin. Amma biz kimin marağında olması ilə yanaşı, həm də bunu dəyərləndirməliyik ki, ölkədə gərginlik yaratmaq gücünə malik olan hansı qüvvələr var? Ta ki, bu günləri Azərbaycan müxalifəti Azərbaycan daxilində gərginlik yaratmaq gücündədirmi? Bu restora malikdirmi? Və indiki polis rejimi ilə və hətta sonuncu aksiyada nümayiş etdirilən zorakılıqla biz Azərbaycan müxalifətinin imkanlarını müqayisə edəsək, təbii ki, bu sualı bir mənalı şəkildə cavablandıra bilərik ki, bugün Azərbaycanda ta ki, o gərginliyi yaratmaq, o istiqamətdə müəyyən fəaliyyət imkanlarını səfərbər etmək gücünə malik olan müxalifət yoxdur və əgər müxalifət istəsə də belə ola bilər ki, hətta marağında olsa da belə deyim ki, müxalifətin onu etməyə gücü və rejistarı çatmır. Azərbaycan daxilində gərginliyi yaratmaq gücünə malik olan hakimiyyətdə təmsil olunan qüvvələr ola bilər. Hakimiyyətdə təmsil olunan qüvvələr bir-birlərinə qarşı fəaliyyət strategiyası, taktikası çərçivəsində nəyəsə düşünə bilərlər və bunu həyata keçirə bilərlər və bu o zaman başı verə bilər ki, hakimiyyətdə təmsil olunan qüvvələrlə həm də xaricdən müəyyən bir əlaqə olsun, onlar xaricdən daha çox belə deyək ki, təlimatlar alınsın, idarə olunsunlar və mən heç şübhəsiz ki, düşünürəm ki, bu istiqamətdə ən çox resursa malik olan, xüsusilə də Rusiya bağlı olan qüvvələrdir. Yəni, Azərbaycan hakimiyyətində qərbpərəst qüvvələr demək olar ki, təmsil olunmur və varsa da onların bir şəbəkəsini, bir fəaliyyətini, bir bu istiqamətdə müəyyən bir işini mən görməmişəm, yəni ki, ola bilər tək-tək adamlar hansısa bir qərb institutları ilə əməkdaşlıq edirlər, yüksək vəzifəli şəxslərdən gedir, amma Azərbaycanda əsasən bu işə təsir göstərmək gücünə malik olan hüquq mühafizə orqanlarıdır və hüquq mühafizə orqanları rəhbərləri arasında hansısa bir qərbin adamının, qərbin nümayəndəsinin olması ehtimal da çox aşağıdır hüquq mühafizə orqanlarında. Xüsusi xidmət orqanlarında çalışanlar demək olar ki, Rusiya bağlı qüvvələrdir. Rusiya bağlı qüvvələrin Azərbaycanda müəyyən fəaliyyətləri təşkil eləmək üçün resurslar var. O fəaliyyətlərin arasında qeyd elədiyimiz kimi iqtisadlar da ola bilər, qarışıqlıq yaratmaq da ola bilər və Rusiya bağlı qüvvələr bunu etmək gücündədirlər, resurslarındadırlar. Çünki Rusiyadan belə bir təlimatlar gələrsə, yəqin ki, qısa bir müddətdə onu icra edəcəklər. Azərbaycan hakimiyyətinin Qarabağ məsələsindəki ehtiyatlı mövqeyini də mən bundan əsaslandırıram. Azərbaycan hakimiyyətinin ən zəif yeri ondan ibarətdir ki, Azərbaycanın mövcud hakimiyyəti, konkret olaraq İlham Əliyev, ölkə başçısı, Azərbaycanın xalqından siyasi güc almır. Siyasi gücünü demək olar ki, Rusiya hakimiyyətindən alır. Və Azərbaycan xalqına bağlılığı az olduğuna görə, deyək ki, Ermənistanın başnaziri kimi xalqın dəstəyinə seçilmədiyinə görə həmişə o ehtiyatlanır ki, Rusiya istədiyi vaxt Azərbaycanda iqşaslar yarada bilər, istədiyi vaxt Azərbaycanda xaos yarada bilər, sabotaj yarada bilər və Azərbaycanda hakimiyyətin dəyişdiyinə gətirən
hər hansı bir layihəni reallaşdıra bilər. Və mənə də gəlir ki, İlham Əliyev ona görə daha çox Rusiyaya yaxın olmağa çalışır və digər qüvvələrdə təbii ki, hakimiyyətdən təmsil olanlar Rusiyaya daha yaxın olmaq istiqamətində fəaliyyət göstərirlər. Bir növ Azərbaycan hakimiyyətində rəhbər vəzifədə təmsil olunanlar, xüsusilə də deyərdim ki, hüquq mühafizə və xüsusi xidmət orqanlarında bunlar arasında bir Rusiyaya daha çox yaxın olmaq uğrunda mübarizə gedir. Başqa bir qüvvə Azərbaycanda bu siyasi proseslərə təkan vermək və yaxud da belə deyək ki, ixtişaşlar yaratmaq və dövlət çevrilişinə cəhd göstərmək gücünə malik olan qüvvələr mənə elə gəlir ki, daha çox elə İranın xüsusi xidmət orqanları ilə əlaqəli qüvvələr ola bilər. Çünki İran da Azərbaycanda uzun müddətdir öz şəbəkəsini, cəsus şəbəkəsini yerləşdiribdir və mən bunu İran-Azərbaycan münasibətləri ilə bağlı çıxışlarım olan münasibətdə də kifayət qədər müşahidə eləmişəm və görmüşəm ki, həqiqətən belə bir fəal bir kəsim var cəmiyyətdə. Mən yenə də təkrar etmək istəyirəm ki, Azərbaycan Demokratiya və Rifah Hərəkatı olaraq ümumiyyətlə ölkədə belə bir bölgünün aparılması kimlərinsə İrançı, kimlərinsə də ki, Rusiyaçı olması ilə əlaqədar olaraq onların proseslərdən kənara itələməsinin əleyhinəyəm və mən düşünürəm ki, biz Azərbaycandakı siyasi hakimiyyətə iddialı olan bir partiya kimi bütün tərəflərə həmişə qucaqlaşmaq, onları bir növ bu əvvəlki fəaliyyətlərindən çəkindirmək istiqamətində müəyyən səylər göstərməliyik. Çünki onlar hamısı Azərbaycan vətəndaşlarıdır. Birinə İrançı deyib, deyək ki, Farsçı deyib, onu kənara qoymaq, o birisinə Rusçu deyib, Rusiya münasibətinə görə onu prosesdən çıxartmaq niyyətində deyilik. Amma hər kəs bilməlidir ki, ölkəmizin indiki durumunda Azərbaycanın dövlətinin suverenliyi, müstəqilliyi əsas məsələlərdən biridir və suverenlik və müstəqilliyin əleyhinə gedən hər hansı bir cəhdlər varsa dövlətlər tərəfindən, xaricdən və yaxud da daxildən onu biz həmişə qətiyyətlə pisləyəcəyik və onun qarşı öz mövqeyimizi qoyacaq. Təşəkkür edirəm, Qubad bəy. İzləyicilərdən xahiş edirəm və nəzərlərinə çatdırıram ki, hal-hazırda bizim canlı bağlantımızda, açıq söz proqramında Azərbaycan Demokratiya və Rifah Partiyasının sədri Professor Qubad İbadoğludur. Lütfən efiri paylaşın, bəyənin ki, bu da sizin bizə dəstəyiniz olar. Mən qayıdıram partiyanın fəaliyyət istiqamətlərinə. Yəqin ki, izləyicilərimiz üçün o inteqrasiyalaşma önəmli bir bənddir. Çünki hər zaman bizim cəmiyyətdə xüsusilə ölkənin pasiyanar kəsmi birlik çağırışları irəli sürür. Bu ölkədə bəllidir ki, siyasi partiyaların hər biri ayrı-ayrılıqda mövcud hakimiyyətin müqabilində iqtisadi, inzibati və digər rəşullar baxımından zəif durması alınır. Özəlliklə son 20 ildə tablo çox üzücüdür. Amma partiyaların birliyi çağırışı artıq sosial sifarişə çevrilib. Siz necə düşünürsünüz? Gələcəkdə hansısa funksional əməkdaşlıq fürsətləri varmı və olarsa necə dəyərləndirə bilərsiniz? Fəhət bəy, bu istiqamətdə təəssüf olsun ki, hələ belə ciddi və deyərdim ki, əsaslı bir təşəbbüslər yoxdur. Çağırışlar var və ilkin müzakirələr var və Azərbaycan Demokratiya Rifah Partiyası da bu müzakirələrdə, bu çağırışlarda həmişə təşəbbüskar kimi çıxış edib və mən ilə Azərbaycan Demokratiya Rifah Partiyasının qurultayından sonra ilk olaraq siyasi partiyalara birlikdə fəaliyyət göstərmək üçün müraciət etdim, yəni bir növ çağırış etdim və bu çağırışımın davamı olaraq da müəyyən bir müzakirələrə qoşulduq. Təəssüf olsun ki, hələ bizim istədiyimiz bir nəticə yoxdur və bunu şərtləndirən həm də bir sıra amillər var və mən düşünürəm ki, məsələn, gələcəkdə Azərbaycan müxalifətinin birgə fəaliyyətini biz hansısa bir seçki qabağı dövrdə daha asanlıqla təmin edə bilərik. Çünki müxalifət adətən seçki öncəsi proseslərdə konsolidasiya meyilli olur. İndiki halda hələ üfüqdə də belə bir seçki məsələsi görsənmir.
Və bu baxımdan hansısa bir funksional dediyimiz sahələrdə də əməkdaşlıq o qədər də ehtimal olunan deyil. Amma mən cəmiyyətin bu sosial sifarişini nəzərə alaraq müzakirələrdə də səsləndirmişəm ki, biz məsələn Azərbaycan Demokratiya Rifah Partiyası olaraq buna ev sahibliyi edə bilərik, başqalarını da dəvət edə bilərik və Azərbaycan tarixi üçün önəmli olan günlərdə siyasi partiyaların birgə bir toplantısını keçirə bilərik. Məsələn, deyək ki, 31 dekabr Azərbaycan və Azərbaycanın, dünya Azərbaycanlıların həmrəylik günündə, eyni zamanda 31 yanvar Məhəmməd Əmin Rəsulzadənin doğum günündə belə tədbirlər keçirmək mümkündür. Yəni, mən düşündüm ki, ilkin olaraq hətta bizim üçün xüsusi əhəmiyyət kəsb eləyən tarixi günlərdə də biz yığışa bilərik. Amma mən hesab edirəm ki, bu vacibdir. Çünki cəmiyyət də bizdən bunu gözləyir. Ən azı görsünlər ki, bir neçə partiya sədri bir yerdə Azərbaycanın bayramını qeyd edirlər və yaxud da Azərbaycanın böyük öndəri Məhəmməd Əmin Rəsulzadənin doğum günündə bir araya gəliblər və belə mesajların verilməsini çox önəmli hesab edirəm. O ki, qaldı digər istiqamətlərdə əməkdaşlıq, məsələn, funksional əməkdaşlıq istiqamətlərinə ayrı-ayrı məsələlər üzrə də ortalara qoymaq olar. Məsələn, mən təklif edərdim ki, korrusiyanın mübarizə istiqamətində biz bir sənəd hazırlaya bilərik. Artıq belə bir sənədimiz də var əslində. Biz o sənədi sadəcə olaraq digərlər üçün də təqdim edə bilərik. Yəni, bütün orada bir neçə maddə qeyd oluna bilər. Tutaq ki, mən birini deyim, Azərbaycanda dövlət məmurlarının gəlirləri və əmlakı barəsində bəyannamə verilməsi. Bütün siyasi partiyalar onun altından xətt çəksinlər, imza çəksi qoysunlar və biz razılaşdırdığımız bəlkə korrupsiya mübarizə istiqamətində 3 dənə, 5 dənə maddədən ibarət təklifi bütün siyasi partiyalar adından, bütün deyəndə mən müxalif partiyaları nəzərdə tuturam, onlar adından xalqa təqdim edək və ictimaiyyətə təqdim edək, ən azı bu da bir fəaliyyət ola bilər. Digər bir məsələ, tutaq ki, mən o barədə də öz təkliflərimi bildirmişdim. Sabahlar əgər hər hansı bir növbədən kənar seçkilər olarsa, seçki qabağı mən düşünürəm ki, Azərbaycan müxalifəti koalisiya qurmalıdır və bir koalisiya formatında prosesə qoşulmalıdır. Təbii ki, yenə də söhbət gerçək müxalif mövqədə olan partiyalardan gedir. Və həmin o koalisiyanın qurulması və o koalisiyanın birgə fəaliyyəti istiqamətində də mənim müəyyən təkliflərim, tövsiyələrim var. Məsələn, mən düşünürdüm ki, bir neçə partiya bir araya gəlsə, sonradan biz primerizlə, yəni ilkin seçki ilə həmin o koalisiyanın hətta koordinatorunu da belə seçə bilərik ki, bir nəfər koordinat seyləsin və bu bir nəfər vacib deyil ki, mütləq siyasi partiyalardan olsun, hətta kənardan da ola bilər, siyasi partiyalardan da ola bilər və siyasi partiyaların o birliyinin idarəçiliyi məsələsini də mən şəxsən belə görürəm və indiki halda bunu həyata keçirmək o qədər də çətin bir iş deyil. Yəni, bunu biz sosial şəbəkə üzərindən də həyata keçirə bilərik. Söhbət ilkin seçkilərdən gedir və oradan da bəlli ola bilər ki, hansı deməli namizədin o koalisyon bir müxalif birliyinə koordinator eləmək üçün daha çox haqqı var. Məsələn, daha çox adamlar onu dəstəkləyir, biz onu cəlb edə bilərik. Yəni, mənim düşüncəm ondan ibarətdir ki, bu birlik istiqamətində bizim təşəbbüslərimiz sistemli və davamlı olmalıdır. Yəni, o səviyyədə əgər birliyə hazır deyiliksə, gəlin onda Azərbaycanın tarixi günlərində, həmrəylik günündə, eyni zamanda Məhəmməd Əmin Rəsulzadənin doğum günündə bir araya gələk. Ən azı həmin günləri biz bir araya gəlib bir bayramlaşa bilərik və bunun üçün də ilk halda ən yaxşı halda ən yaxşı halda seçkilər qarşıdakı 2 ildən sonra 24-cü ildə olacaq Azərbaycanda seçkilər. Yəni növbədən kənar seçkilər olmasa təbii. Əgər 24-cü ildə seçkilər olacaqsa ona qədər bu əməkdaşlığın fərqli formalarını axtarıb tapmaq lazımdır. Yəqin ki izləyicilərimizin də bundan bağlı İqubad bəyin təkliflərinə layihə münasibətləri var. Qubad bəy, verilişimizin sonuna doğru bir əhalinin yəqin ki, ən çox düşündürən məsələ, mən çox cəsarətlə deyirəm, yəni bu reallıqdır. Əhalini daha çox düşündürən məsələ rifahdır. Rifah məsələlərdir. İlin sonundayıq, ilin sonunda biz hər zaman
bu qorxunu yaşamış ki, nələr baş verəcək, büdcə qəbul olunur, devalvasiyaya qaçılmazdır, sizin son günlərdə bir yazınız da var idi, nələr olsa devalvasiyaya qaçılmazdır, onu da siz deyərsiniz təbii ki, təbii ki sizin bilavasitə qısasınız olduğu üçün, amma pensiya məbləğinin artırılması bizə nə problemlər yarada bilər? Ümumiyyətlə, o vizyonu necə görürsünüz? 2022-ci ildə əhalinin rifahını necə düşünürsünüz? Həm bir iqtisadçı alim kimi, həm də siyasətçi kimi partiya sədri kimi. Rüfət bəy, təəssüf ki, yəni indiyə qədər ki, o aparılan iqtisadi idarəçilik və siyasətin nəticəsi olaraq gələcəyimizi o qədər də parlaq görmürəm və tutqun görürəm. Mən təəssüf hissi ilə qeyd edirəm. Özdə hər il belə deyək ki, daha da tutqunlaşma hiss olunmaqdadır. Məsələn, mən düşünürəm ki, 2022-ci il, 2021-ci illə müqayisədə sosial-iqtisadi kontekstdə daha ağır yol olacaq. Yəni, 2022-ci ildə qiymətlər daha sürətlə bahalaşacaq, xərclər daha çox artacaq. 2022-ci ildə yenə də Tarif Şurasının biz qərarlarını qarşılaşacağıq, onların sürprizlərini görəcəyik. Təbii ki, mən bunu deməklə əhalini daha da belə deyim ki, gələcəyə doğru münasibətlərini bədminləşdirmək niyyətində deyiləm. Sadəcə olaraq gerçəklik budur, reallıq budur. Mən Azərbaycan hakimiyyətinin apardığı siyasəti bütün detalları ilə bilirəm, təhlil edirəm, dəyərləndirirəm və ondan çıxan nəticələri bölüşürəm. Azərbaycan hakimiyyəti növbəti ildə müəyyən tədbirlər həyata keçirmək istəyir, amma o tədbirlər vaxtında həyata keçirilmədiyinə görə, geciktirilərək reallaşdırıldığına görə o tədbirlərin əks effektləri də olacaq. Məsələn, Azərbaycan hakimiyyəti istəyir ki, 2022-ci ildə maaşların qaldırılmasına, pensiyaların artırılmasına start versin. Düzdür, pensiyaların ciddi artımdan söhbət getmir və verilən məlumatlara görə pensiyaların minimum məbləği artırılacaq. Bu deməkdir ki, aşağı pensiyalanların pensiyalarında müəyyən artım nəzərdə tutulub. Ola bilər ki, pensiyaların minimum məbləği 200 manatdan 250 manata qaldırılsın. Və bir də ki, gələn gözləntilər bundan ibarətdir ki, pensiyalar əvvəlki illərdə olduğu kimi əvvəlki ilin orta aylıq əmək haqqının artım tempinə uyğun olaraq indeksləşdirilsin və bu da ən yaxşı halda pensiyaların 5% artımını şərtləndirə bilər. Amma xərclər bilirsiniz çox artıb, qiymətlər çox bahalaşıbdır və bu 5%, 10%, hətta 15-20% belə deyim ki, artım olsa da belə ödənişlər o qədər aşağı səviyyədədir ki, onların üzərinə gələn 10-15% artım da o artan xərcləri kompensasiya eləmək gücündə deyil. Amma artan xərclərin yaratdığı digər belə deyək ki, effektlər olacaq. Buna əks effektlər də deyə bilərik, yanaşı effektlər də deyə bilərik. Məsələn, deyək ki, 2022-ci ilin büdcəsində 1 milyard 650 milyon manata yaxın vəsait əməyin ödənilməsi istiqamətində xərclənəcək. Yalnız bu, əmək haqqlarının artımına yönələn vəsaitdir. Əlavə olaraq da pensiya indeksləşdirilməsi və digər sahələrdə də müəyyən tədbirlər həyata keçiriləcək. Və Azərbaycan hakimiyyəti öz də başa düşür ki, 2022-ci ilin büdcəsi inflyasiya təzyiqi yaradacaq. İnflyasiya təzyiqi nədir? O deməkdir ki, qiymətlərin artımı daha da sürətlənəcək, qiymətlərə artımından süni istifadə edənlərin sayı çox olacaq və eyni zamanda ölkədə həm də inflyasiya səviyyəsi bazarların qarşılıqlı fəaliyyəti ilə digər bazarlarda da öz təsirini göstərəcək. Buna görə Azərbaycan hakimiyyəti, məsələn, inflyasiya təzyiqini aşağı salmaq üçün indi başlayır ki, dövrədəki nağdı pul kütləsini məhdudlaşdırsın, nağdsız əməliyyatlara üstünlük versin. Halbuki Azərbaycan hakimiyyəti bunu 10 il bundan əvvəl eləyə bilərdi, 15 il bundan əvvəl eləyə bilərdi. Bir Azərbaycanın bank sistemi, onun infrastrukturu buna imkan vermir. Bizim kartla fəaliyyət göstərmək, ödəniş eləmək imkanlarımız çox məhduddur. Regionlarda ümumiyyətlə mağazalarda post terminallar yoxdur. Eyni zamanda o kartlarla əməliyyat aparmaq üçün bankomatlar yoxdur. İnternet bankçılıq o qədər inkişaf eləməyib. Çünki nəyə görə? Bank bazarı da insardadır. Bank bazarı da bir neçə bank arasında bölüşdürülübdür. O banklarda hakim aliyyə məxsusdur. Yəni, imkan verməyiblər rəqabət olsun, imkan verməyiblər inkişaf olsun. İndi bunu vaxtında edə bilmədirlər nə görə, Rüfət bəy. O nağd əməliyyatlar daha çox aparıldığına görə, növbəti ilin büdcəsi son nəticədə təqdim olunan əsas vəsaitlər də istehlaka yönələcəyinə görə növbəti ilin büdcəsi olacaq gələn gün inflyasiya büdcəsi və ciddi inflyasiya təzyiqləri olacaq. Məsələn, bu il indi rəsmi olaraq inflyasiyanı deyək ki, 5-6%
gözləyirlər və yaxud da elan edirlər. Gələn yəqin ki, inflyasiya. Yəni, inflyasiya nə deməkdir? Qiymət bağlaşması indiki ilə müqayisədə ən azı 1,5-2 dəfə çox olacaq. Yəni, bunu Azərbaycan iqtisadiyyatının hazırki durumundan və eyni zamanda bu günlərdə qəbul olunan dövlət büdcəsindən çıxış edərək dəyərləndirmək o qədər də çətin deyil. Bunu iqtisadçılar da təsdiq edə bilərlər. Növbətinin büdcəsində bilirsiniz ki, kifayət qədər əlaqə xərcləri də nəzərdə tutulub. Zəki aksizlər qalxır, rüsumlar qalxır. Gəlir vergisinə görə, sosial sığorta ödəmələrinə görə işləyənlərin xərci artır. Növbəti ildən Azərbaycanda icbari tibbi sığortaya görə işləyənlər bu ildə olduğu kimi 1% deyil, 2% ödəmək haqqından ödəmək məcburiyyətinə qalacaqlar. Yəni, bir növ xərcləmələr də çoxalacaq. Yəni, bu baxımdan demək istəyirəm ki, qiymətlərin bağlaşması, vaxtında əmək haqqı artımlarının həyata keçirilməməsi, vaxtında nağdsız əməliyyatların stimullaşdırılmaması, nağdsız əməliyyatlar üçün müəyyən bir infrastrukturun yaradılmaması son nəticədə növbəti il verilən pulların da əsasən nağdı şəkildə istehlaka yönəldiyini nəzərə alaraq qiymətlərin daha da bağlaşmasını şərtləndirəcək. Azərbaycan hakimiyyətinin yanaşması sərtdir, yanlışdır. Bununla ölkədəki mövcud sosial iqtisadi problemləri həll etmək mümkün deyil. Hakimiyyətin çox şey tələb olunmur. Hakimiyyət bir dənə rəqabəti dəstəklənməlidir. Bütün sahələrdə, siyasi, iqtisadi, hüquqi, bütün sahələrdə rəqabəti dəstəklənməlidir. Amma hakimiyyət əksini edir. Bütün sahələrdə demək olar ki, insafçılıq var. Siyasi sahədə də bunu görmək olur, iqtisadi sahədə də görmək olur, hətta belə məhkəmə hakimiyyətində də görmək olur. Və belə olan halda Azərbaycanı indiki, yəni Azərbaycan iqtisadiyyatının indiki problemlərdən yaxa qutara bilməyəcək və problemlər getdikcə daha da böyüyə bilər. İllər davam etdikcə bu hakimiyyət qaldıqca o problemlərin ağrısını, təsirlərini, neqativ belə deyək ki, təsirlərini daha çox Azərbaycan vətəndaşları hiss edəcək. Təsəvvür olsun ki, ölkə vətəndaşlarının bir qismi bu problemlərdən yaxa qutarmaq üçün Azərbaycanı tərk etmək yolunu seçir. Bir qismi çalışır ki, müəyyən mənada bu prosesə adaptasiya olunsun. Tutaq ki, az qaz işlətsin, az yemək yesin, az xərcləmələrə getsin, ərzaqla və digər istiqamətlərdə. Tutaq ki, dərman almasın, öz-özünü müalicə eləsin, həkimə getməsin, öz-özünü sarasın. Belə öz xərclərini azaltmaq yolunu seçir, amma son nəticədə də ölkə demoqrafik inkişafdan qalır. Bu yaxınlarda mən bir təhlil də apardım. Azərbaycanda son illər çox sürətlə Azərbaycanda doğulanların sayında azalma müşahidə olunur, ölümlərin sayı artır, nikahların sayı azalır, boşanmaların sayı artır. Yəni, ölkə həm də demoqrafik fəlakətlə üzbəüzdür. Buna görə düşünürəm ki, ilk növbədə bu hakimiyyətin məsuliyyətidir. Çünki hakimiyyətin apardığı siyasət gətirib bu nəticələri ortalığa qoyub. Hakimiyyət onu düzgün dəyərləndirməli və çıxış yolunu ölkədə yalnız və yalnız islahatlarda, o cümlədən rəqabətin dəstəklənməsində, korrupsiyanın aradan qaldırılmasında görməlidir. Başqa alternativlər yoxdur. Başqa alternativlər ölkənin gələcəyini də vətəndaşların əlindən almağa yönəlibdir. Yəni, yalnız bu günlü deyil, həm də o vətəndaşların gələcəyini məhv etməyə yönəlibdir. Və bu da ondan izah oluna bilər ki, gələcəkdə hazır ki, gənclər və yaxud da gələcək nəsillər üçün nəzərdə tutulan neft və qaz gəlirləri çox sürətlə də xərclənir. Bilirsiniz ki, növbətinin büdcəsində də bu illər müqayisədə Azərbaycan Dövlət Neft Fondundan transferlər 510 milyon manat artıq proqnozlaşdırılıbdır. Yəni, daha çox neft pulları yeməyə başlamışıq. Növbəti il büdcəsində Azərbaycan qeyri-neft gəlirləri bu ilin büdcəsində gözlənilən qeyri-neft gəlirlərlə müqayisədə az olacaq. Bu, deməyə əsas verir ki, ölkədə indiyə qədər elan olunmuş və indiyə qədər bu istiqamətə ayrılmış, xüsusilə də qeyri-neft sektorunun inkişafı ilə bağlı deyirəm, resurslar effektiv olmayıb, siyasət effektiv olmayıb. Effektiv olsaydı, ən azı biz növbəti ilin büdcəsində qeyri-neft sektorundan daxil olan vergiləri bu illə müqayisədə artımını müşahidə edə bilərdik. Əksinə azalması nəzərdə tutulubdur. Ona görə demək istəyirəm ki, problemlərimiz var, amma o demək deyil ki, problemlər həll olunmazdır. Təbii ki, problemlərin çıxış yolları da bəllidir. Sadəcə hakimiyyətin hiss olunur ki, bu problemləri həll etmək nə planı var, nə proqramı var, nə də ki, belə ki, niyyəti və siyasi iradəsi var. Və bu problemlərlə də davam eləsək, bizim həm region səviyyəsində, həm də beynəlxalq səviyyədə mövqələrimiz də zəifləyəcək. Ölkə daxilində də
əhalinin dolanışığı gün güzəranı daha da pisləşəcək. Yaşam şərtləri də çətinləşəcək. Təəssüflər olsun ki, mən hər zaman deyirəm, biz uğurlarımızdan danışa bilmirik, biz ancaq problemlərimizdən danışırıq və bugün cəmiyyətə pozitiv mesaj da verə bilirik. Bunda da hər hansı bir pozitiv mesaj var bugün cəmiyyətə verilməsi ilə bağlı. Yəni, mən istəməzdim verilişlərimiz bu notlar üzərində bitsin. Gerçəkdə pozitiv mesaj, hansı o yön var mı verək insanlara? Bilirsiniz, mən də çox arzulayaram ki, həmişə pozitiv mesajlarımızla biz öz izləyicilərimizlə təmasda olaq. Amma süni olaraq istəməzdim ki, hansısa bir özüm, belə deyim ki, inanmadığım və özüm nəticəsini pozitiv görmədim, hansısa bir məlumatı bölüşüm. Yəni, pozitiv ondan ibarətdir ki, ölkənin iqtisadi potensialı bizim işğal altında olan ərazilərimiz azad olandan sonra daha da böyük miqyas alıbdır. Və biz əgər o istiqamətdə işimizi şəffaf və hesabatlı təşkil eləsək, Azərbaycan iqtisadiyyatında həm də Qarabağ regionunun və Şərqi Zəngəzur iqtisadi rayonunun belə də ki, yaratdığı əlavə dəyəri görə bilərik. Yəni, o bizim üçün imkan kimdir və dəyərləndirməlidir. O iş yeri kimi, əlavə iş yeri kimi dəyərləndirilə bilər. İqtisadiyyatda yenə deyirəm ki, əlavə dəyər kimi dəyərləndirilə bilər, amma təəssüf olsun ki, bugün orada da idarəçilik o qədər qapalıdır və eyni zamanda xüsusi idarəçilik metodları tətbiq olunur və ondan da Azərbaycan xalqının və yaxud Azərbaycan iqtisadiyyatının bəhrə götürmək, fayda götürmək imkanları məhduddur. Yəni, iqtisadiyyata baxsaq, məsələn, mən indi Azərbaycanın xarici borçlarını digər ölkələrlə müqayisə edəndə deyə bilərəm ki, Azərbaycanın xarici borçları digər ölkələrlə müqayisədə aşağıdır. Bunu müsbət dəyərləndirmək olar. Və yaxud da Azərbaycanın valyutə ehtiyatları hər halda müəyyən dövr üçün ölkədə bu valyuta bazarında olan ehtiyacları ödəmək imkanına malikdir. Amma bunlar hamısı tükənəndir. Bunlar dayanıqlı deyil, davamlı deyil. Bunun üçün ölkədə biz neft gəlirlərindən, qaz gəlirlərindən tədricən imtina etməliydik və Azərbaycanda Azərbaycanın həm büdcənin cari xərclərini, həm bütövlükdə dövlətin xərclərini təmin edəcək bir qeyri neft sektoru qurmalıydıq. Əslində, mən sizə deyim ki, bu istiqamətdə 2014-cü ildən iqtisadi siyasət daha düzgün qurulmuşdur. Təəssüflər olsun ki, 2017-ci ilə kimi davam elədi, 2018-ci ildən də yenidən qayıtdı əvvəlki PİS tendensiyasına. Yəni, biz 2014-dən 2017-yə kimi dövlət büdcəsinə, dövlət neft fonduna transferləri azaltmaqla siyasət yeritdik. 2018-dən yenə də hökumətin iştahı artdı. İndiyə qədər də onu artırmaqla davam edirik. Bir növ demək istəyirəm ki, biz o 2014-dən götürdüyümüz o düzgün kursa 2018-ci ildə imtina elədik. İndiki halda da o imtina eləyib keçdiyimiz yanlış siyasəti davam etdiririk. Yəni, bu baxımdan təəssüflər olsun ki, iqtisadi sektorda gedən o proseslər, hadisələr, eyni zamanda həyata keçirilən siyasətlər şəxsən mən iqtisadçı kimi heç cürə qane edə bilməz, çünki bu bizi düzgün yol, düzgün hədəfə aparıb çıxarmır. Amma ölkədə ən böyük pozitivliyi odur ki, torpaqlarımızın 10 illərlə işğal altında olan torpaqlarımızın böyük hissəsini qaytarmışıq. Təbii ki, bu torpaqlar üzərində cənnət yaratmaq mümkündür. Bu torpaqların bərpası, torpaqların eyni zamanda əkini, becərilməsi, torpaqların öz sahiblərinə qaytarılması istiqamətində adımlar atılmalıdır. Amma bu işdə gecikir, bu istiqamətdə də gözləntilər özünü doğrultmur. Düşünürəm ki, yəni 2022-ci il bu sahədə də böyük bir dəyişikliyə gətirib çıxarmayacaq. Çünki 2022-ci ildə də, 2021-ci ildə olduğu kimi işğaldan azad olmuş ərazilərin bərpası üçün eyni vəsait nəzərdə tutulubdu. Yəni bu vəsait də 2,2 milyard manatdan ibarətdir. Biz ildə 2,2 milyard manat ora ayırsaq, onda bizə heç 10 ildə bəs eləməz, bəlkə də 20-30 il lazım olacaq ki, biz oradakı infrastrukturu bərpa edək. Bu kurs da, bu siyasət də özü bu prosesin ləngiyəcəyini deməyə əsas verir. Amma mən öz torpağına qayıtmaq istəyənləri
Bununla yine de məhz etmək istəmirəm və düşünürəm ki, Azərbaycan xalqının ən böyük sərvəti onun insanlarıdır. Nə neftidir, nə qazıdır. Əgər insanlara biz şərait yaratsaq, belə öz torpaqlarına qayıtsalar və hakimiyyət sadəcə olaraq onları lazımi vasitələrlə, söhbət texniki vasitələrlə, əsas vəsaitlərlə təmin eləsə, insanlar özləri yaradacaqlar, quracaqlar bizneslərini və həm ölkə üçün, həm də ki, ailəsi üçün yaratdıqları bizneslə böyük töhfələr verə bilərlər. Sadəcə insanlara azadlıq vermək lazımdır. Həm iqtisadi baxımdan, həm də siyasi baxımdan. Çox təşəkkürlər, Qubad bəy. Bizim üçün ayrılan efir vaxtı burada sona çatır. Düşünürəm ki, həm Azərbaycan Demokrati və Rifah Partiyasının yeni siyasi həyata qədəm qoyması, onun fəaliyyət prinsipləri haqqında qısa da olsa izləyicilərimizə məlumat verə bildiyi və gələn ilin vizyonunu bir alim kimi, bir siyasətçi kimi siz çox olmasa iqtisadi, sosial baxımdan izləyicilərə təqdim edə bildiniz. İzləyicilərdən xahişimiz budur ki, sonda yenə efiri bəyənin, paylaşın ki, bu sizin bizə ən böyük dəstəyinizdir. Qubad bəyə təşəkkür edirəm. Bizi izləyən, bizi dəstəkləyən hər kəsə təşəkkür edərək bugünkü canlı yayımı burada nöqtələyirik. Sağ olun, Qubad bəy. Çox sağ olun. Təşəkkür edirəm. Bu fürsət üçün sizə də, kanalı onun üçə də minnətdaram. Siz sağ olun. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.